Ölümə qədim Misir qədər dəyər verən çox az sayda mədəniyyət var. Qədim Misirlər öz hökmdarlarını nəhəng daş piramidaların içində basdırır. Sfinks kimi qəribə, mistik abidələr tikir və ölülərinin ruhunu o biri dünyaya hazırlamaq üçün rituallar keçirdirdi. O biri dünyanın qapılarını güclü ölüm Allahı qoruyurdu. Bəs Misirin ölüm Allahı kim idi? Bu qədim mədəniyyət ölüləri qorumağa niyə bu qədər çox əhəmiyyət verirdi? Videoya keçməzdən öncə nəzərinizə çatdıraq ki, bu tipli videoların daha çox hazırlanmasını istəyirsinizsə, kanalımıza abunə olmağı və mövzular haqda fikir bildirməyi unutmayın. Qədim Misirlilər ruhun ölümsüz olduğuna inanırdı. Yəni, onların fikrincə, yeryüzündəki həyat ruh üçün əbədi dünyaya gedən yolda sadəcə bir dayanacaq idi. Növbəti həyatda ruh qamış zəmisi adlanan cənnətə girir, xəstəlik, bədbinlik və ölümdən uzaq əbədi həyat yaşayır. Qədim Misir barelyeflərinə baxanda bilmək olur ki, qamış zəmisi adlandırılan yer onların təsəvvüründə əkinçilik cənnəti idi. Bu cənnətə girəndən sonra insanlar kölgəli ağacların altında yatır, yerdəki həyatlarına görə mükafatlar əldə edirdi. Cənnətə girməzdən öncə ruhlar öz məzarından çıxıb yeraltı dünyaya gedir. Yeraltı dünyanın otaqlarına yığılan ruhlar ölüm Allahı tərəfindən mühakimə edilir. Ölüm Allahı bu ruhların ürəklərini bir-bir qızıl tərəciyə qoyub, hər ruhun təmizliyini ağ rəngli həqiqət lələyindən ölçür. Əgər ruhun ürəyi həqiqət lələyindən ağır olardısa, o yerə düşürdü. Belə olduqda həmin ürəyi timsah başlı bir tanrı yiyir və həmin ruh mövcudiyyətdən silinir. Ancaq əgər ürək lələydən yüngül olsa, yeraltı dünyanın hökmdarı öz müşavirləri ilə məsləhətləşdikdən sonra həmin ruhu qamışlı zəmiyə ötürür. Ölüm Allahı yeraltı dünyanın hakimi və qamışlı zəminin qoruyucusu kimi qədim Misirdə olduqca vacib rol oynayırdı. Güc və məşhurluq baxımından Misir panteonundakı çox az ilah ölüm Allahına rəqib ola bilərdi. Bəs ölüm Allahı kim idi və haradan gəlmişdi? Birinci sülalənin başlanğıcından yeni krallığın çöküşünə qədər Misirlilər öz ölülərini qorumaq və şərəfləndirmək üçün onları istirahət yerləri tikirdi. Çünki Misirlilər üçün ölünün bədəninin təhqir edilməsi ölümdən də betər idi. Əgər bədənə nəsə olsaydı, ruh əbədi həyata buraxılmayacaq, beləliklə qamışlı cəmiyyə heç vaxt girə bilməyəcəkdi. Tikillərə baxmayaraq bir çox məzarlar yenə də qarət edilirdi. Bu hadisə xüsusən də varlı adamların başına daha çox gəlirdi. Bir çox krallar öz xəzinələri ilə birlikdə dəfn edilirdilər ki, bu xəzinələr onlara növbəti həyatlarında kömək olsun. Ancaq xəzinələr qarətçiləri özünə cəlb eləyirdi. Eramızdan əvvəl 2600-cü illərdən başlayaraq Misirlilər qəbirlərinin yanına qarətçiləri qorxutmaq üçün qara çaqqal təsvirləri oymağa başladı. Bu qorxulu heyvan təsvirini qədim Misirin bir çox yerlərində, qəbrüstü abidələrində görmək olur. Bəs niyə Misirlilər qara çaqqalları ölümdən sonrakı həyatla əlaqələndirib? Ümumiyyətlə, çaqqallar qədim Misir ərazisində, Nilin deltası boyunca geniş yayılmışdı. Hələ qədim Misir mədəniyyətinin yeni çiçəkləndiyi dövrlərdən bəri bu çaqqallar bastırılan ölü bədənləri torpaqdan çıxararaq yiyir, qəbir abidələrini məhv edirdi. Bu canlıları öz qəbirlərindən uzaq tutmaq üçün Misirlər Anubis, yaxud qədim Misir dilində Ampu adlanan çaqqal başlı tanrıya hədiyələr verir, dualar edirdi. Beləliklə, uzun əsrlər boyu Anubisin ruhunun qəbirlərin qoruyucusu və ölülərin mühakiməçisi kimi şöhrəti yayıldı və gücləndi. Müasir dünyada qədim Misirlər iki şeylə məşhurdur. Giza piramidaları və mumiyalar. Qədim Misirlər ölülərini zədələrdən və çürümədən daha çox qoruya bilmək üçün onları mumiyalayırdı. Mumiyalanma müqəddəs bir pillə sayılırdı və bu prosesin birbaşa Tanrıdan gəldiyini inanılırdı. Əfsanəyə görə mumiyalama Anubis tərəfindən Tanrı Firon Osirisin bədənini qorumaq üçün kəşf edilib. Əfsanədə deyilir ki, Osiris müharibə, xaos və fırtına Allahı Set tərəfindən öldürülüb. Osiris Setin xanımı Neftida tərəfindən yoldan çıxarılaraq onunla münasibət yaşayır. Bundan xəbər tutan Set də qəzəblənərək Osirisi öldürür, bədənini hissələrə ayırıb bir qabın içinə qoyaraq Nil çayına atır. Osirisin bədəninin hissələri xanımı Isis tərəfindən tapılır. Öz ərini yenidən sağlam görmək istəyən Isis bədəni Anubisə aparır. Anubis də Osirisi həyata qaytarır. Yenidən doğulan və güclənən Osiris yeraltı dünyada qalır və buranın yeni hakiminə, ölülərin də yeni Allahına və mühakiminə çevrilir. Beləliklə zaman keçdikcə Osiris Anubisin yerini alır. Bir vaxtlar yeraltı dünyanın mütləq hakimi olan Anubis öz taxtından endirilsə də, güclü Allah kimi Misir panteonunda yerini qorumağa davam edir.
Anubis çox hallarda Osirisin sağ əli kimi təsvir edilir və ölən bədənlərin ruhlarını yeraltı dünyaya gətirməklə, eləcə də ürəkləri qızıl tərəzidə ölçməklə məşğul olur. Anubisin digər dinlərdəki ölüm tanrılarından fərqi çox idi. Məsələn, Yunan mifologiyasında Kronosun oğlu Hades məxluqlarla dolu olan dünyada pis ruhlara əzab verirdi. Ancaq Anubisdə biz bunu görmürük. O ölüləri heç bir halda əziyyət vermirdi. Qədim Misir folkloru intiqam və qəzəblə zəngin olsa da, onların mifologiyası ədaləti, təhlükəsizliyi və hörməti hər şeydən üstün tuturdu. Misir panteonunda bu dəyərlərin ən yaxşı daşıyıcısı da elə Anubis sayılırdı.